Gəl qardaş. Meyvəsi nə qədər var? Gəl qardaş. Səsi genişdir, hündür ərazidədir. Nəmişliyin olmadığı bir yerdədir. Məktəbi görsək qardaş. Məktəb buradan gör. 50 metrdən sonra asfalt da. İndi bunu da gələcəyinə qonşular atışar asfalt eləyər. Məktəb görsəndiyi orada. Məktəb burdadır da. Deyək, hə gördüm mən Buradan məktəb. daha rahat görürsən. Yəni buradan uşağı yola saldım məktəbə, rahat oturursan evində. Deməli, çox yarımda inşa olunur. 3 otaqdır. Təmiri çox gözəl təmirlidir. İstəsəz ustamızla gəlib baxa bilərsiniz. Çölün işıqlandırması falan. İstipoldur, tamamilə istipoldur. Proyekti də çox gözəl, dolu proyektdir. Girişdən solda belə bir mətbəximizdir. Gördüyünüz kimi kollektorlar, bəzən görürsünüz ki, 2 dənə kollektor atıblar. Yəni, amma burada yetərincə kollektor var. Yəni, istipolun o deməkdir ki, şansları çox. Həm santexnikdən maklif. Buraya bizim qonaq Qəşəng evdir. Şirin evdir. Özü Adden evdir də, ev evin dalında deyil. Adden evdir. Duş kabinasının yeri də var. Kabinka üçün yer də dolu. Kəmər. Kabinka. Yəni, birinci mərtəbəsi bütöv monolitdir. Yəni, birinci mərtəbədən monolit. Deyir 2 mərtəbə eləyəcəkdim də, sonra fikrimi dəyişdim. Hədə 2 mərtəbə olacaq. Betonu konkret. Burası digər yapalım. Və burada ən əsas nüans budur ki, evin Nüans. bir yer düşünülür. O da nəyə görədir? Çox adam kompleks edir ki, Orada trapa. paltarı misal üçün yudum mən evin həyətindən asmayayım, qonaq falan gələ. Paltarımızı asmayayım. Nə kompleksi? Oturub durmağı da olur. Qiymətində də endirim olunur. Əvvəllər 92 min manat idi. İndi qiymət 89 min manat olur. Paket da evin də torpağın da qısası var. Dövlət ipotekasına yararlıdır. Gəl inşallah eləyəsini görüşdürək, real alıcılara endirim olunacaq. Su, qaz, işıq hər biri daimi kanalizasiya mərkəzidir. Sağ ol. Sağ ol qardaş.